Herkese salam olsun. Bugünkü videomda BGA tiplerden qızıl çıxardacağım. BGA tipler nədir? Anakart platalarında olur, ekran kartı, video kartlarda olur, ana platalarda. Üstünde elə bil, BGA tipdə ən yaxşı qızıl verən tipdir. Yəni tiplər içində ən yaxşı qızılı BGA tip verir. Daha çox kapron olan üzləri, yəni biri var kaprondur, sırf yaxına göstereceğim. Biri də var ki, sırf kaprondur, biri də var ki, dəmiridir, bakın misi var üstündə. Yəni daha çox full kapron olanlar yaxşı verir, misli olanlar yaxşı vermir. O da yaxşı verir, amma o birisinə baxanda daha yaxşı kapron olanlar verir. Bunları deyirəm ki, siz də sabah nəsə alanda daha yaxşı analiz edib alasınız. İndi videonu yaxınlaşdıraq. İlk başta BGA tiplərimizi kilosunu çəkək, nə qədər BGA tipdir, neçə qramdır. Sonra da axırda videonun sonunda hesablayarıq ki, neçə qram BGA tipdir, neçə qram qızıl qaldı və nətər xeyir qaldı. Neçə manat ya və yaxud xeyir bəlkə də qalmadı. Bu BGA tiplərdə bundan almamışam. Dediyim kimi, izleyenler bilir, şərik işləyirəm mən, şərik göndərirlər. Bu videonu izləyirsinizsə, bundan qabaq bir video paylaşmışam. İmendi bu BGA tipləri verən adamın mənə nələr verdiyini. İndi bir-bir onları işləyirəm. Birinci BGA tiplərindən başlayıram. Sonra tiplərindən, sonra qızıl qaplamalı, telefon, belə elə. Bir-bir işləyib, həm onun pulunu da atacağım inşallah. Bir-bir işləyib, videosunu da çəkəcəm. Həm o qardaş görməsi üçün. Yəni olmalarına neçə qram qızıl çıxdığını görür. Yəni kimlə şərik işləsəm bunları danışırıq, buna görə açıq eləyirik ki, davamlı işləyə bilək inşallah. Keçək indi videomuza, videonu yaxınlaşdırım, ölçümüzü göstərək ki, neçə tərəzimizdə neçə kilo BGA tipimiz var, neçə qram. İndi bu kapronudur. Bir dəsi var misli. Bu misli. Bu da kapronudur. Kapronu daha yaxşı verir buna baxanda. Amma belə də bu da yaxşı verir, ikisi yaxşı verir. Belə BGA-lardır. İndi biz bunu nətər işləyirik? Baxın, farklı BGA tipi var. Bir bunun, ikisi də BGA tipidir. Yəni, yeni tipidir. Seçim bu. Bax, BGA tipidir bu da. Bu da. Bax, görsünüz. Amma bunun arxasında qala nikel yoxdur. Amma bunların arxasında qala ilə nikel var. Görsünüz. Budur, budur. Yəni, kalay nikel var. Bunlar birinci hidroklorik asidlə, yəni salyan kislota ilə əriməlidir. Ona görə biz nə qarıq? Sırf bunları seçirik. Ən birinci işimiz budur. Sırf bunları seçirik. Baxırıq, qalayı olmayanları bir kolbaya atırıq. Qalayı olanları da bu kolbaya. Qalay var, bunu atırıq. Tərəzimizi açdıq. BGA-ları tökək bura. Bu 98 qram, o bir dənə qoyaq. 102 qram bu. Yüz 93 gram bu. Yirmi 23 gram da bu. Elə bil, eləyir opşu. 102-nin üstə 23. 125. Üstə də 193, 128, 90 da üstünə 210, 100 üstünə 310 qram. 310 qram BGA tip. İndi başlayaq.
İndi başlayırıq. Əlcəyimizi girin indi. Əsas məsələmiz ehtiyat, can sağlığı. Görürsünüz, BG çiplər kapron düzü. Yəni ki, qızıl bunun içindədir. Ona görə biz nə qarmalıyıq? İlk başda bu kapronu əritməliyik ki, bu kapron yox olsun, içindəki qızıllar, yəni dəmirlər nə varsa üzə çıxsın. Bunu da nə ilə əridirik? Bunu yandıra da bilərik, yandırıb toz şəklində əzərək çəkişlə. Toz şəklinə də gətirə bilərik. Ya da ki, seri kisata ilə. İlk başlayan üçün məsləhət görərdim ki, yandırsın. Çünki seri kisata təhlükəli kisatadır. Yəni, gərək professional olasan ki, bundan ehtiyatlana biləsən. Çünki daşması olur, suya təməs olanda köpürmək olur. Yəni, təhlükəlidir. Ona görə yandırın ilk başlarda. Biraz örgənin, ya da ki, sırazı çipə girməyin. Biraz telefonlarını işləyin, qızıl qaplamızadır. Əliniz kisataya örgəsin, praktikanızı açsın, ondan sonra bunu işləyərsiniz. İndi birinci kisatamızı tökürük. BG çiplərinin içinə, üstünə. Yavaş yavaş tökür. Nağdı ilk başda 200 milim tökürəm. Çubuğum var idi əslində mənim. Şişə çubuğum qarışdırmaq üçün onu da qırıldı. İndi belə plastik kapron bir şeylə qarışdırmaq lazımdır. Yəni dəmir olmaz, ya şişə olmalıdır, ya kapron. Hələlik bəsdir, bunun dibində azı saxladım ki, indi bunu qazın üstünə qoyacaq. Onsuz köpürəcəkdir, bu üstə də çıxacaqdır yenə. Əgər daşması olsa bunun, gözsüz köpürür, köpürdükcə köpürünü almaq lazımdır. Üstəlik də daşması olanda tez seri kisatanı təzən üstünə atmaq lazımdır. Sulfürik asiddir bu. Küt daşması dayansın. İndi bunu qazın üstünə alaq. Qazın üstünə qoydum. Bunu biraz aralda tutdum ki, yəni bu təhlükəli tüsüsü də biraz aralda olsun, altı olsun. Və məhlib. İndi bu biraz ərsin. Kisatamız da buradadır. Daşma olsa üstünə tökürük. Çubuğumuz da buradadır. Yəni, bunun başından ayrılmırıq, çünki bu daşma oldu, tez qazdan götürmək lazımdır. Görürsünüz, daşmağa yaxın oldu, qırağı aldım qazın üstündə. İndi köpüyünü alıram belə. Köpüyünü almasam daşa. Köpüğünü alıram, atsa da seri kisata atıram. Hələ ki qazın üstə qoymuram ki, reaksiya gedir, onsuz həm də daşmaq təhlükəsi var. Köpürdükcə də köpüğünü alıram. Gördüyünüz kimi qazın üstündə bir, haradasa bir saatdir əridirəm. 40-50 dəqiqə bir saat arası oldu. İndi aparıb fırmağa keçəcəm. İndi başlayırıq bunu yumağa. İndi bu seri kisatadır. Buna promosisi qoysaq, yəni köpürür. Ona görə buna yavaş yavaş sökəcək. Bir dənə kolbada su dolduraq. Özünüz reaksiyaya baxarsınız indi. Siz kimi fikir verin. Artıq donubdur. Güclü reaksiya olmadı. Çünki artıq seri kisata donubdur. Bayaqdan gözlədirəm ki, nə olar, nə olmaz. İndi bunu qarışdıra-qarışdıra təmizləmək lazımdır.
Gördüyünüz kimi o kapronları, BGA çipləri, təzdən qazanı aldım. Üçüncü qazanı daha yaxşı əridi. Qazanı da əritdim, hamısı əridi. Çıxan qızıllar da buradadır. Kapronlar əridi. İndi bunun üstündə görürsünüz, mislər var. Biz bu misləri almalıyıq. Biz indi bunu azotlu kislotaya atayıq. Amma azotlu kislotaya atmadan qabaq bunların hamısını götürməliyik. Budur. Bunları götürməliyik. Çünki bunlar misli yalandan kislotamız getməsin. Bunları götürüb təzən kislotaya atacaq. Gördüyünüz kimi kolbaya aldım, hamısını yudum. İndi bunun içinə biz azotlu kislot atacaq. Qaynar, təmiz içməli suyla. O ikisini bir-birinə qatıb içində qızıldan başqa nə metal varsa hamısını yesin deyə. Su tökdüm, amma normal su tökmürük, krantdakı sudan tökmürük. Normal bildiyinizi istədiyimiz sudan tökürük. O suyu da qaynadırıq, qaynar şəkildə tökürük. İndi o həmin qaynamış suyun üstünə də azotlu kislotu tökəcəm. Va, baxın. Yani 150 milim su tökdüm. 25-30 milimdə azotlu kislotu tökürəm. Sonra reaksiyaya görə baxacağım. Görsünüz, əriyir. Lişinin nə dəmir varsa əriyir. Görsünüz, bayaq buradakı qızıl bu. Qızıl təllər damız. Fərqli rəngdə idi, indi fərqli rəngi döndü. Saf sarı oldu. İndi bu ərisin. Acı da tökək. Yaxşıdır. İndi bu burada reaksiya geçsin. Reaksiyası qutaranda hər şeyi əritmiş olacaq, təkcə qızıl qalacaq. Onu da kral suyuna vuracaq, sarski vodka dediklərini. Qutarsın, davam edərik. Azotlu kislotadan da çıxdı, əridi hər şey. Saf sarı qızıllar görsənir, qızıl təllər də onlar, qızıl simlər. İndi sonra bunu 2 dəfə qaynar suyla yudum, içməli qaynar suyla. İndi kral suyu gəldik, qızılları əridəyəm. Göstərəm kral suyu nətə düzəldəyəm. Həmşə 3-də 1 oranda 300 milim salyanik kislotu atırdım, sonra da 100 milim azotlu kislotu, 400 milim olurdu. Bu da elə bil kral suyu olurdu. Amma indi fərqli sulla eləyəm. 100 milim qaynar su əlavə edirəm. 100 milim içməli qaynar su. Yəni, su içməli olmalıdır. İçdiyimiz su market suyu olsun. Onu da qaynadırıq, elə qatırıq. 100 milim qaynar su tökdük. 100 milim salyanik kislotu tökürük. Görürsünüz, 100 milim. İndi 50 milimdə azotlu kislotu tökürük. 50 milimdə azotlu kislotu. ...250 milim qutal suyumuz hazır, carski vodka. Görsünüz, sıra zərməyə başladı. İndi qızılların hamısı əriyəcəkdir. İndi qızılların hamısı ərisin. Videoda bunu eləyərik. Görsünüz, qızıl suyun rəngini, qızıl rəngi oldu təmiz. Şu verin. Çünki tərtəmiz içində qızıl var. Qızıldan başqa işinə yoxdur, tərtəmizdir. Görürsünüz, həmin o qızıl sim nətər əriyir. İndi bunu ağarırıq. Qabaq həmişə ocağa alırdım, amma indi ocağa qoymuruq. Qazın üstə qoymuruq. Bunu belə reaksiyası bitənə qədər gözləyirik, arada bir də qarışdırırıq. Amma reaksiyası bitənə qədər qıraqda qalır. İndi 1 saat, 2 saat, havaq reaksiya bitər, onu da çəkirik. Ona kimi qıraqda belə qalırsın, qazın üstə qoymuruq. İndi bu ərisin qutarsın, video davam edəyərik. Kral suyunda artıq reaksiya yoxdur, tüm reaksiya getdi, çünki
çünkü her şey ayrıdır artık. Arda bir iki defa karıştırdı. Reaksiyası kurtarsa artık hazırdır. İndi süzə bilərik. Süzmək üçün qabdı uzaqdım bir dənə. Tokadan qıf. Bundan içinə süzürük. Pambıqla süzürük ki, təmiz olsun, kral suyu. Görsünüz nə tər qızıl rəngindədir. İçinə azca təmiz su da töküb, çalxalayıb onu da tökək içinə. Bu indi süzülsün, sonra davam eləyək. İndi nə edirik? Sulfamik asid gördüyünüz kimi. Kral suyun içində azotun kislatı var. Bildiyiniz kimi azotun kislatı dönmüşdür. İndi biz qızılı çörtürmək üçün hidrazin tökü qızılı çörtürəcəyik. Amma qızılı çörtürmək üçün ilk o azotun kislatanı öldürməliyik. Yoxsa kral suyunda qalar qızıl. Onu öldürmək üçün də bir qaşıq sulfamik asid buyuruq. Bu ürə də ola bilər, karbamid, sulfamik də ola bilər. Bir çay qaşığı. Bir dolu çay qaşığı. Sulfamik tökürük. Bir tane başka bir qaba sulfamik tökürük. Böyle gibi. Üstüne de kaynar su tökürük. Atsa töksək bəs. Bir 50 milim, 50-60 milim töksək bəs. İndi bunu qarışdırırıq. Sulfamiki suyun içində yox edirik. Gördüyünüz kimi sulfamik yox olduğu içində. İndi bunu kral suyuna qatırıq. Reaksiyasını görürsünüz. Azotun kislatı da yoxdur. Bunu qarışdırıq. Qarışdırmağı çubuğum yoktu, ona göre bununla karıştırdım. Şişe çubuğum var, o da kırıldı. Yani ya şişe olmalı ya da kapro. Dami öyle bir şeyler olmaz çünkü kislata eriler. Nasıl bir var? Hər şey hazırdır. İndi son olaraq hidrazin tökürük. Qızılı çörtürmək üçün bir qapaq. Əlcəyimiz iqinə. Bir qapaq yarım da ola bilər. Bunun qapağı azdır. O məncə bir qapaq bəs eləyər. Gördüyünüz kimi. Bir qapaq hidrazini doldurduq. İndi tökürük kral suyuna. Kral suyunun reaksiyasına fikir verin. Bismillah. Qaraldı. Bir damcı da tökür. Yaxşı.
İndi peşteyi karıştırırız. Gördüğünüz kimi karışım oldu, torpaq dibinə çökür. Yani bunu bir de görəcəndim ki, karıştırmak olmaz. Yani bakın, karıştırdım. Çünkü sodium tökəndə karıştırırıq, ama gidrazin tökəndə karıştırmayın. Görürsünüz, torpaq bunun üstünde kaldı. Karıştırmayın, bırakın özü vaxtını çöksün. İndi bu çöksün. Bu saat indi, saat 8'dir. Gözleyeceğim gələn sabah, saat indi 8'dir. Gözleyeceğim bir gün keçsin. Lap saat 8'də yox, yani akşam üstü 8'də yox. Gün orta 1-2 arası belə iş, torpağı çıxarıb əridəcəm inşallah. İndi gözləyək. Birini görürsünüz. Kızıl torpağı da dibə çöküb. Kızıllar dibinə çöküb. Görürsünüz torpaqları. Görürsünüz torpağı. Kızıl torpağı da onların hamısı. Kızıl dibinə çöküb artıq. Bir təxmini 10-15 saat gözlərim. Elə bir saat dünən 8 idi. İndi də 2-dir. 1-dir. Hesaflayın özünüz, yani o boyda gidir azından saxladım, çöküb de, təmiz çöküb. Bunu süzüb təmizləyib, ərdəyəm. İlkini ağarıq. İlk başta bunu, elə bu öz suyu artıq lazım deyil bizə, öz suyu tullandıdır. Ama biz onu yenə də pambaqla süzürük. Niyə? Çünki istər istəməz suyla bərabər qızıl torpaq da gedir, toz halında da olsa gedir. Ona göre gedəndə pambağın içində qalsın. Gələn səfər kral suyu eləyəndə o pambığı da tökər yora. Gördüyünüz kimi süzdü. Qızıl torpağımız. Altın çamuru dedikləri. İndi bunu bir-iki dəfə isti suyla yumaq lazımdır. Bu kisatadan təmizlənsin deyə. Təmiz içmə suyu kaynar. Döktük, çalxalayırıq. Suyu tökən kimi süzmürük. Bir 5 dəqiqə gözləyirik ki, suyun çünkü dibinə, özünə. Torpaq karışdır. 5 dəqiqə gözləyək, su o torpaqda dibinə çöksün, ondan sonra süzək. Belə-belə 3 dəfə süzəcəm. 3 dəfə su ilə yuyub süzürəm. Ondan sonra videoya devam edeyim. Gördüyünüz kimi qızılları, torpağı. Balaca kolbaya aldım. Daha yaxşı qurutmaq olur bunda. İndi bunu təzədən bir də süzürük, sonra da qurutuq. Bu da torpağımız. Qazın üstüne koydum torpağı, kızıl torpağıdır. Şimdi bu burada qurusun. Şimdi bu torpağı burada quruyandan sonra bunu əridəcəyik, kızılı çıxaracaq inşallah. İndi gördüğünüz kimi kızıl torpağı qurudu. İndi bunu potaya alıb əridi.
fikir verin. Hələ torpağı əritməmişəm, amma qızılları görsənir. Baxın, hələ torpağı əriməyib, bax, amma üstündə qızılları görsənir. Qızıl torpağımızdır. Bunu əritmək üçün yenə pürümüzlə qazırız. Bir də boraks lazımdır, bura dedikləri. Üstünə acı bura atırıq. Boraks ataq üstünə acı. O boraks da elə bil, qızılları bir-birinə yapışdırsın deyə atırıq. Yavaş-yavaş qazımızı vuraq. Amma birinci, ilk başlarda yavaş vuraq. Uçmasın, torpaqda, boraksda. Biraz yığılsın özünə gəlsin. Uzaqdan vurur, gözünüz uçur. Seri kisataya. Seri kisataya atırıq ki, içindəki boraksı pisliyi təmizləsin. Həm də saratsın. Və bunun içində qalır. Sonra götürək, suyumuzu ataq. Əlimizi vurmuruq, ki, satar. Suya atırıq. İndi bunu biraz da çarpıcının üstündə yumur eləyəcək, daha da ərdəyik biraz. İndi bunu bu halda belə
çəkisini ölçək görək neçə qramdır. Sonra yuvarlaşdırırıq. 2-9 3 qram 2 qram 900 elə bil 3 qramın arası belə. BG çiplərdən çıxartdıq. 310 qram BG çipdir. İndi bunu yuvarlaşdıraq daha yaxşı olsun. Kızılımız. Gördüğünüz gibi kütüremiz buradadır. Bunu bir de kisahkiz. Elə təxmin 2-8 olar. Burada bu tam tərəzidə ölür. Yani balaca tərəzilər daha yaxşıdır. Bu yekədir. Tam oran vermir. Yəni 2-8 olar. Aparfi ölçürəndə də. Yəni 2-8. Gözəl. İndi nə çıxartdıq? 310 qram BGA çip. Misli, missiz, qarışıq, kömürlü 310 qram BGA çipdən 2 qram 800 qızıl çıxartdıq. Qəşək xeyirdəyik. Bu səfər yəni, ürəyin istəyən xeyir qaldı. Elə, bu videonun da sonuna gəldi. İnşallah gələcək videolarda görüşərik. Çox bomba, çox gözəl videolarım var əlimdə. İnşallah çəkirəm. Onları da paylaşacağım. Yəni, Allahın izni ilə bundan da çoxunu qazanacaq. Çoxunu çıxardıb paylaşacağım. Nətər elədiklərimi də görürsünüz onsuz, örgənə bilərsiniz siz də belə. Yəni, təzə videolardan tezliklə xəbərdar olmaq üçün, təzə videoları da izləmək üçün kanalıma abunə olmağı, bir kanala abunə ol, böyründə bildirimləri açmağı unutmayın, bir də videonu bəyənsəz gözəl olar. Hər kəsə xoş günlər arzulayıram, özünüzdən müğayət olun.